Bax bu günləri subaylığa əlvida deyib yeni bir həyata, evlilik həyatına qədəm qoyursan. Bax səni təbrik edirəm. Ailə qurduğun xanımla qardaş, qoşa qarıyasan, xoşbəxt olasan. Arzuyuram ki, bax sənin sağ əlin bütün subayların başına düşsün. Elə düşsün ki, hamının evində toy olsun, bayram olsun, arzu arzuya qarışsın ki, bütün valideynlərin balasına babu kürsü qismət olsun. Deyir, heç kəsin gözündə qalmasın kamı, bu gözəl həyatdan alaq ilhamı. Vağzalı sədası ucaldı boy boy. Ay qonaqlar, bugün toy günüdür, toy günüdür, toy. Nizami əyləşib məclisdə başla, bu toya gəlibdir dosta, tanışda. Şərbətlər süzülsün badələrə qoy. Bugün toy günüdür, toy günüdür, toy. Toy günü münasibətlə qardaş, sənə xoşbəxtlik arzuyuram ki, ocağında həmişə musiqi çal-çağır olsun deyib müğənnilərimizdən, xanım müğənnimizdən, bəy müğənnimizdən bir nəğmə istəyirəm. Toylu bir saxlı gecəmizdən.